Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məşhur türk aktyor Orhan Aydın'ın ailəsində faciə baş verib. Qaynar Info xəbər verir ki, aktyorun Hatayda yaşayan qızı zəlzələ zamanı dağıntılar altında qalaraq ölüb. Dağıntılar altında qalan Elim Şafak Aydın'ın cəsədi çıxarılıb. Aktyorun keçmiş həyat yoldaşı Elif Torunu isə xilas etmək mümkün olub. Qeyd edək ki, 75 yaşlı Orhan Aydın indiyədək Azərbaycanda da böyük maraqla izlənilən serial və filmlərə çəkilib. Türkiye Komünist Partiyasının üzvü olan aktyor 24 iyun 2018-ci ildə keçirilən seçkilərdə İstanbul'dan deputatlığa namizəd olub. Onu da qeyd edək ki, son rəsmi rəqəmlərə görə zəlzələ nəticəsində 20.665 nəfər ölüb, 80.088 nəfər yaralanıb, 10 minlərlə bina dağılıb. Bu hadisə Türkiyədə 1939-cu ildən bəri qeydə alınan güclü zəlzələ kimi tarixə düşüb.